Salam deyirik. Yolumuz aradı. Neftçala. Neftçala? Ha, getdik. Ha, Neftçalat da. Gəlmişik. Burada yox. Hara gəlmişik? Bizi çağırırlar. Neftçalıya çağırırlar. Neftçala qardaşdır. Dəfçilik olacaq. Madəm şir, madəm şir, madəm şir. Astanovka səliyan olsan ara tuğa. Heç vaxt oynaya bilməmişəm, oynamamışam. Heç vaxt. Amma yaman balet demişəm. Hə, hə, başqa lazım yox. Adam çevirim, qan birini də gətir burada. Neftçala limonundan qalmadı, gəl bana. Neftçədir? Qonaqsan, sənin üçün havayı. Mən havayı? Allah canı olsa qeyməsən. Bu bilməm nə deyir? Ləgəndə gəlin bundan da bıraqsan. Qonaq olsun. Gələcəm, gələcəm, Rafay, gələcəm. Çağıracaqsız. Çağıraqsız gələrəm də. Yaxşı? Yaxşı. Hə, yaxşı da olacaq, bura bax. Yaxşı olacaq, Rafay. Yaxşı olacaq, mənə sözümə qulaq as. Bu da yəqin məsləhət görməsin. Salaq at. Amma bu heç kəsə lazım deyil. Hə, Rafay, bu nədir? Nədir bu? Nədir bu? Kimlər yapıb? Kimlər yapıb olo. Salada, bura bax. Özdə gör nəyə. Balıq da. Müş olsun. Cümlemizde müş. Müş olsun. Müş olsun.